Və bütün səmavi kitabların da gəlişinin bir səbəbi var idi ki, o da bu idi, insanları aqil eləsinlər. Bütün kitablar bunun için gəlib. Qur'an-ı Kerim, Tövrat, düz doğrusu kitabları təhrif elədilər. Amma gəlişinin bir səbəbi var. İnsanları aqil eləsinlər. İnsanlar ağıllı olsunlar. Və həqiqi insanı adi insandan ayıran cəhət ağıldır. İnsanın insan olan tərəfi onun fiziki bədəni deyil. İnsanı insan eləyən bu fiziki bədən deyil. İnsanı insan eləyən ağıldır. İnsanı həqiqi insandan ayıran ağıldır. Və Qur'an-ı Kerimə də baxsız, o Qur'an-ı Kerimin ayələrinə baxsız, elə hey deyir, لَعَلَّكُمْ تَعْقِلُونَ يَعْقِلُونَ Düşünün, düşünməlisiniz. Düşünməyə vaxt ayırın. Yəni bu kitab istəyir bizi ağıllı eləsin. Elə ki insanın ağlı olduğu həqiqi insan olur. Ona görə Qur'an-ı Kerimdə bir dənə ayə var, surə var daha doğrusu, Rəhman surəsi. Baxın o surəyə, mən deyirəm buradan baxarız. Buyurur, Bismillahirrahmanirrahim, Ar-Rahman. Allahın adını deyir, Allah Rəhmandır. Ondan sonra belə buyurur, Əlləməl Qur'an. O Rəhman olan Allah Qur'anı öyrətdi. Sonra deyir, xalaqəl insan, insanı yarattı. Necə oldu bu? Gələk əksin olaydı da, birinci insanı yaradıydı, sonra Qur'anı öyrədiydi. Allah deyir, yox, əlləməl Qur'an, Qur'anı öyrətdi, xalaqəl insan, insanı yarattı. Niyə? Mənası nədir? İstəyirsin ki, bu Qur'an insanı ağıllı eləyir. Və ağıl insanı həqiqi insan eləyir. Elə ki, əlləməl Qur'an, Qur'anı öyrətdi, xələqəl insan, həqiqi insanı yarattı. Həqiqi insan onda yaranır. Zahir insanlardan seçilir. Allah elə belə deməyib ki, bunları. Hər ayədə bir hikmət var. Hikmətlər var, nəinki bir hikmət. Və Qur'anı kərib gəlib insanı ağıllı eləsin. Ağıl neynir? Dedim sizə, düşüncənin istəklərin cilovun götürür. Düşüncəni qoydum bugünlük kənara. Düşüncə gələn söhbətlərimizdə. İstəklərin neyir? İstəklərin də cilovun götürür. İnsanın bütün istəklərin çıxardıb töksən ortaya, nə qədər istəyimiz var, hamısını töşək ortaya. Bütün istəklər iki tərəfə yönəlir. İki hissdən qaynaqlanır. Bütün istəklərimiz... Hər bir insanın bütün istəkləri iki dənə hissdən qaynaqlanır. Bir, şəhvət hissi, iki, qəzəb. Bütün istəklərimizin kökündə iki dənə dayanıb. Şəhvət, qəzəb. Üçüncü yoxdur, axtarmayın. İstəklərdən söhbət gedir. Şəhvət deyəndə, üzr istəyirəm bu ifadəyə görə, cinsi ləzzətdən söhbət eləmirəm, o da onun biridir. Şəhvət deyəndə ümumi bir dənə anlamdır. Vəzifəyə olan hər istik, hakimiyyətə olan hər istik, yeməyə olan hər istik, cinsi hər istik, pula olan hər istik. Bunların hamısı şəhvət hissidir. Şəhvət hissi yalnız cinsi ləzzət deyil. Yeməyə olan ləzzət də o şəhvət hissindən qaynaqlanır. Pula olan ləzzət də o şəhvət hissindən qaynaqlanır. İkinci nədir? Qəzəb hissi. Mən bütün istəklərim bu iki dənəyə qayıdır. Ona görə mələklər Allah Taala insanı yaradanda, insanı yaradanda nə dedilər? Adəmi yaradanda mələklərin sözü bu oldu. Ətəcəlu fiha, mən yufsidu fiha, və yəsfikuddima, ya Rəbbəl aləmin. Yer üzündə fəsad törədən və qan tökəni yaradırsan sən. İki məsələyə toxundular. Məgər o vaxta qədər insan qan tökmüşdü, mələklər hardan bildi? Hardan bildi ki, bu insan qan tökəcək və yeryüzündə fəsad törədəcək? İnsan fəsadı nəyindən törədir? Həmən o şəhvət hissindən. İnsan qanı nəyindən tökür? Həmən o qəzəb hissindən. İnsan niyə fəsad törədir? Şəhvət hissi. Pul olan hər istik, gözü çirkimizsə puluna gedir, oğurlayır, fəsad törədir. Ya başqa fəsadlar, nə qədər misal çəkə bilərik? Allah elə ki, Adəmi yaraddı. Yəni, insanın xəmirin yoğranda bu iki dənə hissi attı o xəmirin içinə. Şəhvət hissi, qəzəb hissi. Mələklər də qıraqdan onu gördü
Gören kimi dedi, yeryüzünde fesat töreden, kan tökən yaradırsan. Onlar o iki tane isteği gördü. Gördü ki, bu insanda fesat tökmek var. Fesat hardan tökeceğin, niye fesat eləyəcəyin? Çünkü onda şehvet hissi var, bu bir. Ve başa düştü ki, bu kan tökeceğin, niye kan tökeceğin? Çünkü bu insanda qəzəb hissi var. Mələk onları müşahidə elədi. Dedi, Allah bunları niye yaradırsan? Biz varıq da, nusabbihu bihamdik ve nuqaddisu lak. Dua edirik biz, zikr edirik səni, təsbih edirik sənə. Bu insanı niye yaradırsan? Bu insan ki, bunun xəmirində həm şəhvət hissi var, həm qəzəb hissi. Allah'ın cevabı, inna alam ma la ta'lamun. Bildiklerim var, siz bilmirsiniz. Onun ağlı var. Ağıl o ki, istirham edəcək, siz narahat olmayın. İnna alam ma la ta'lamun. Siz bilmirsiniz ne var ne yok. Ağıl neyir? İsteylerin götürür cilovun eline. Balanslaştırır. Deyir, mən deyəndə istə. Mən deməmiş istəmə. Ağıl insanı məhrum eləmir ha. Elə bilərsiniz deyir, ağıl heç vaxt qəzəblənmə. Boş söhbətdir. Ağıl lazım olanda deyir, qəzəblən burada. Qəzəblənməlisin. Əgər bu istey məndə varsa, deməklə qəzəblənməyin də yeri düşəndə insan qəzəblənməlidir. Çünkü insan yeri düşende de gazeblenmir, gazeb yığılır, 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 başka yerde partlayır. Niye deyirlər qorxaq insanlar qeybət edir? Niye? Ona göre qorxaq insan qeybət edir ki, qorxudan ki şücaəti yoxdur, lazımı yerde o gazebin göstərə bilmir, qorxaq daxı. Lazımı yerde o qəzəbi göstərəmir, qəzəb yığılır, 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 içim bürüyür. Bir yerde partlamalı daxı, başlayır bir nəfərin qeybətin eləməyinə rahatlaşır. Qəzəb hissi getdi biraz. Qeybət eləyəndə adam biraz rahatlaşar deyirlər. Rahatlaşdı. Qorxaq insandır, ona göre qeybət edir. Elə onun bunun da arxasına danışır. Çünkü o qəzəb yığılıb bir yerde partladı. Ağıl gəlib bunların son qoymur. Demir heç vaxt istəmə. Deyir, mən deyəndə istə. Mən haçan sənə dedim, onu istə, onu istə, bunu istə, bunu istə. İstəkləri ram edir. Alır əlinə cilovu. İpim məndə. Amma insan gəlir öz istəklərini inəsin, tam aradan arparmasın. Baxırsan, görsən, məsələn, Salman, dedilər, Salman sənin mədainə vali qoyuruq, yəni mədain şəhərinin hakimisən. Salman dedi, bir dəqiqədə yanım, qaça-qaça gəldi Əl-İslamın yanına. Alican, mənim Mədinəyə vali qoyurlar. Nə deyirsən? Yəni, ağılla nəticə çıxardım. Gedim, getməyim ora. Gedim, getməyim. Ola bilsin, mən istəyirəm gedim. Amma ağıl nə deyir? Gedim, getməyim. Əl əleyhissalam dedi, get Salma. Dedi, gedirəm onda baş üstə. Ağılla. Bir dənə qeyd söz deyirəm burada sizə. Kamil insanlar eynən ağılın özüdür. Peygamber, imamlar eyni ağlın özüdür. Ağıl canlansa onlar olacak. Ona göre deyirlər ki, onlar nəsə deyəndə elə gözünüzü yumun eləyin. Nə mənada kör-köranı iş görün? Yox. Çünki onlar eyni ağlın özüdür. Ağıldan kənara çıxmırlar. Onlar ağlın təcəssümüdür. Ağlın şəklini çəksin. İnsan cildində olacak imam, peygamber ve imamlar. Onlar ağıldılar. Ona göre Allah Teala deyir, Ətiyullah və Rasul və Ul-Əmr. Allah buyurur peyğəmbərlərə və imamlara, peyğəmbərə və imamlara itaat edin Quran-ı Kerimdə. Niyə? Onlar ağlın özüdür, ağlın özüdür. Ona göre Allah Teala onu deyir. Ağıl böyük nimətdir. Ona göre Əl-Əsəlam buyurur ki, buyurur, Rəyü şey əhəbbu iləyyə min cələdil qulam. Mənim üçün ağıllı qoca, təcrübəsiz cavandan daha yaxşıdır. Ağıllı qoca. O ağıllı qoca ki, bədəni süst olub, gücü yoxdur, taqəti yoxdur. Amma o cavan ki, gücü də var, taqəti də var. Bu qoca ki, ağlı var, mənim üçün o birisindən daha yaxşıdır. Çünki bunu ağlı həmişə qoruyacaq. Amma onun ki, gücü var, ağlı olmasa, bir də gördün, yıxıldı. Ağıl olmasa, yıxıldı. Ağıl insan aparmalıdır qabağa. Deməlidir, bunu elə, bunu elə, bunu elə. İnsan gəlir, ağıllı olsun, dini qəbul edilsin. Ağıl insanı aparır, çəkir lazımlı yerə. Xanım Zeynəbin ləqəbi nədir bilirsiniz? Ən böyük ləqəbi. Əqilətü bəni Haşim. Əqilə nədir? Əqilə sözünü
Mən sizə tərcümə eləsəm qrammatika baxımından, ağlın pik nöqtəsi. Əqilə budur. Əqilətun, ağlın pik nöqtəsi. Bəni Haşimin ağıllı xanımı. Xanım Zeynəb ağıllıdır. Ağıllıdır deyənə aşıqdır. Ağıl var deyənə aşıqdır. Və bütün peyğəmbərlərin də gəlmə səbəbi nədir? Yəni gəlmə səbəbi budur ki, insanların ağıllarında olan dəfinələri çıxartsınlar, ağıl xəzinələrini çıxartsınlar üzə, insanlara desinlər ki, sizin içinizdə böyük bir dənə xəzinə gizlənib. Xəbəriniz yoxdur sizin. Ona görə gəliblər peyğəmbərlər. Peyğəmbərlər bizdən bunu istəyirlər ki, düşünək, nəticə çıxardaq. Hətta namaz qılanda da, ibadət eləyəndə də düşünüb nəticə çıxardaq. Niyə ibadət eləyirəm? Ona görə deyirlər, dində məcburiyyət yoxdur. Məcburiyyət olan yerdə ağıl yoxdur. Dində başa salmaq var. Peyğəmbərə deyir Allah-u Teala, get başa sal. İstəyir gəlsin, istəmir gəlməsin. Başqa ayda Allah-u Teala buyurur ki, mən istəsəydim, hamını məcbur mümin eləyərdim. Mənə lazım deyir ki, məcburi mümin. Məcburi iman olmaz ki, məcburi imanda ağıl olmaz. Mən istəyirəm, ağılla gəlsinlər, iman gətirsinlər. Ağılla. Düşünüb iman gətirsinlər. İnsan düşünüb iman gətirəndə qiymətli olur. Və bu dediyim söz ki, bütün peyğəmbərlər insanlarda olan o ağıl xəzinəsini çıxartmaq üçün gəliblər. Bu, Əli əleyhissalamın sözüdür Nəhcül Bəlağada. Və Hüseyn əleyhissalamın məktəbi də bu idi. Hüseynin məktəbi nə öyrətdi? İki gündə danışıram, gəlirəm, çatıram bir nöqtəyə sizə. Amma bu sözü deməmişdən qabaq, sizə başqa söz deyirəm. İnsanın əməllə dəyər verən nədir? İnsanın əməli nə vaxt dəyərli olur? İnsanın əməli o vaxt dəyərli olur ki, şəriyyətlə uyğun gəlsin. Sənin əməlin şəriyyətlə üstə-üstə düşdü, dəyərli əməldir. Düşmədi, dəyərsizdir. Görürsən, bir nəfər qoca o tərəfdən gəlir. Qoca yaşlı bir adamdır. Əlində bir dənə yük olsa, qaçıb əlindən götürmək nədir? Yaxşıdır. Şəriyyət deyir, götür. Bu yaxşı əməldir. Amma həmən yükün içində şərab olsa nə olsa, şərab olsa nə olar? Götürmək olar. Bir baxımdan deyər ki, yaxşı işlədə gedirəm, qocanın əlindən tuturam, yazıqdır, götürüb apara bilmir. Amma şəriyyət nə deyir? Deyir, bu əməlin dəyəri yoxdur. Çünki şəriyyətlə uyğun gəlmir. Götürmə, kömək eləmə o şərabı. Onun əlindən şərabı götürüb aparma. Görsənə, bəzi vaxtlar atalar olur, özü şərab içir, övladı namaz qılır, övladın deyir, get şərab al, gətir mənə. Heç olmasa övladıva ehtiram elə. Onun dininə hörmət elə. Övladıva günaha salma. Özün gedirsən, günaha edirsən, də özün bilərsən, övladıva günaha salma. Əmələ dəyər şəriyyətlə uyğun gəlir, yoxsa yox. Adama dəyər nə ilə verirlər bəs? Adama dəyər yoxluğu inandı, adama dəyər niyyətləndi. Sözümün canavara gəlirəm. Bir insana dəyər vermək istəyirsiniz, əməlin çoxluğu ilə dəyər verməyin. Baxın, niyyəti xalisdir yoxsa yox. Adam var ki, sənə yaxşılıq edir, ona görə ki, yaxşılıq edir ki, sabah gəlsin, başqa yerdə desin ki, mən sənə yaxşılıq eləmişdim. Ona görə. Adam var, bir dənə imkanını görür, başlayır dindən danışmağa ona, ona görə dindən danışır ki, o gəlsin, namazı onun pulun xərcləsin. Bunun düzdür dindən, Allahdan danışır, ha, qiymətli insan deyil. Əməlin çoxluğu ilə insana qiymət vermirlər. İnsana qiymət verəndə onun niyyətinə baxmaq lazımdır. Əli əleyhissalam namazda çıxartdı rükuda bir dənə üzüyü verdi Allaha görə. Quranda ayə gəldi. Mən oxumuşam, amma səhabələrdən biri var idi, 40 dənə üzüyü verdi, adı düşsün, Qurana düşmədi. Düşmədi. 40 dənə üzüyü verib rükuda. Bir də düşmədi Qurana. Silindi. İtibat oldu. 40 dənə ilə deyil, ixlasla. İnsana qiymət verəndə ixlasla verirlər. Əmələ qiymət verəndə nə ilə qiymət verirlər? Şəriyyətlə uyğundur, yoxsa yox? Bir məktəbə qiymət vermək istəyirsənsə, məktəbə qiymət verəndə baxmaq lazımdır. O məktəbin hədəfi nədir? Hədəflə qiymət verirlər. Ola bilər, o məktəbin davamçısı yaxşı adamdır. Niyyəti də xalisdir, amma hədəfi cılızdır, onda onun məktəbinin dəyəri yoxdur. Ola bilər özü yaxşı insandır, məktəbinin hədəfi nəticəyə çatdırmayacaq insanı, onun qiyməti yoxdur.
Belə baxa insan, hərəyə bir şeylə qiymət vermək lazımdır. Görsən, bəzi vaxtlar insana qiymət verilir əməlin çoxluğu ilə. Məktəbə qiymət verilir o məktəbin yiyəsinin ixlası ilə, əməlləri ilə. Səhvdir, məktəbin qiyməti hədəfləndir. Hüseyn məktəbinin hədəfi nə idi? Gəldim, çatdım bura. Hüseyn məktəbinin hədəfi nə idi? Hüseyn məktəbinin hədəfi bu idi. Kərbəlaya niyə gəldi? Deyirəm burdan sizə. Deyə bilərsiniz. Çox rahat şəkildə. Gəldi ki, insanları cəhalətdən qutarsın dünyanı, insanları ağıllı eləsin, aqil eləsin. Hardan deyirəm? Dua deyirəm sizə. Duada yazılıb bu söz. İmam Hüseyn haqqında olan bir duadır. Deyir, وَبَزَلَ مَهَجَتَهُ ف۪يكْ لِيَسْتَنْقِزَ عِبَادَكَ مِنَ الْجَهَالَ وَح۪يرَةَ الدَّلَالَ İmam Hüseyn niyə getdi Kərbəlaya? Getdi Kərbəlaya ona görə ki, insanları cəhalətdən qurtarsın, cəhalət bataqlığından çıxartsın, ağıllı eləsin, zəlalətdən qurtarsın, hidayət eləsin. Bax, İmam Hüseyn əleyhissalam ona görə getdi. Çünki Yezid, Əməvilər cəhalətin özü idi və onlar cəhaləti yayırdılar ki, bunu saxlayıram, necə yayırdılar, danışaram sizə. Onlar insanların ağıllarını əlindən almışdılar. Çünki özlərinin ağlı yox idi. Onlar qoymurdular insanların ağlı inkişaf edəsin. Onlar dindən uzaq idilər. İnanın mənim bu sözlərimə. Tarix din bir dənə sizə. Elə ki, İmam Hüseyni qətl elədilər. İmam Hüseyn şəhid oldu. Yezid bir dənə şeir dedi. O ki, deyirdilər, bu peyğəmbər gəlib din gətirib, deyir, o dünya var, axirət var. Hamısı boş söhbətdir. Nə axirət var, nə vəhiy gəlib. Budur ya xəlifə. Xəlifə, İslam xəlifəsi deyir, axirət yoxdur. Cəhalət yoxsa yox? Cəhalətimiz. İmam Hüseyn əleyhissalam bunu görür və gəlir insanları aqil eləsin, cəhalətdən qutarsın, ağla dəvət eləsin.